Ermənistan növbəti təxribatı əl atıb. Belə ki, ermənilər Naxçıvanı hədəf alandan sonra Azərbaycanın Kəlbəcərdəki mövqeylərini də atəşə tutublar. Bundan başqa Gorus istiqamətindəki Puayla kəşfiyyat uçuşlarına cəhd ediblər. Lakin Azərbaycan ordusu erməni təxribatlarının qarşısını alıb. Avropalıların sərhəddə binoklə baxan vaxtlarında da ermənilər bu tip təxribatlara əl atırdılar. Ermənistan ərazisində Avropa İttifaqının hərbiləşdirilmiş missiyası indi də mövcuddur. Ötən həftə isə ABŞ hərbi hava qüvvələrinə məxsus 2 təyyarənin Ermənistanın Zvarnot hava limanına enməsi ilə bağlı məlumat yayılıb. Məlumata görə, Boeinglərdə İrandan atılan raketlərin və digər təyyarələrin trayektoriyasını izləyən xüsusi alətlərin daxil olduğu hərbi yüklərlə yanaşı Ermənistanda bu texnikaya nəzarət edəcək şəxsiyyət də gətirilib. Ermənistan İrana qarşı da olan xətlərin ortasında dayanıb və İranla qərb arasında olan qarşıdurmaların və problemlərin həllinə tövbə verə biləcək bir addıma getməkdənsə bu münasibətlər daha da kəskinləşdirən bir mövqeyi seçməkdədir. Ermənistana ABŞ-dən gələn hərbçilərin əksəriyyəti erməni əsilli, həmçinin postsovet ölkələrindən Birləşmiş Ştatlara köçmüşlərdi. Şəxsiyyət Ermənistan Silahlı Qüvvələrinin hərbi geyimi ilə təchiz olunub və Ermənistan Silahlı Qüvvələrinin Zəngəzurdakı hərbi bazasına yerləşdirilib. ABŞ-nin Ermənistandakı səfirliyi bunu Qartal tərəfdaş 2024 təlimi ilə əlaqələndirib, hərbçi və texnikaların artıq Ermənistandan çıxarıldığını bildirib. Sual yaranır. Qərb doğrudanmı Cənubi Qafqazda sülh istəyir, yoxsa Ermənistanı növbəti savaşa alət etmək istəyir? Ermənistan onsuz da özü əli yalım olaraq İndi dilənir, hamıdan kömək istəyir və onu başını aldadan qüvvələr bir ucdan silahlandırırlar. Yəni, olan qalan pulunu da əlindən alırlar və eləcə də onlara qaranlıq gələcək vəd edirlər. Amma Ermənistanın ağlı olsaydı, Ermənistan təbii ki, Azərbaycanın sözünü eşidərdi. Ermənistan hökuməti konstitusiyaya dəyişikliyi məsələsini qabardıb, cəmiyyətin nəbzini yoxlayıb. Xırdapara daşnaq etirazlarını çıxsaq, əhalinin əksər hissəsi sülh naminə gerbin də yenilənməsinə razıdır. Amma Paşinyan hökuməti belə fürsətdən yararlanmaq yerinə sərhəddə gərginliyi yaradır. Bu isə sülh müqaviləsinin imzalanmasını ləngidə bilər. Hərçənd ki, Azərbaycanla Ermənistan konseptual məsələlərin həllində razılığa gəliblər, lakin sülh müqaviləsinin detalları və hər bir detal üzrə də alt bəndlərin formalaşdırılması olduqca mürəkkəb və çətin olduğundan İrəvan burada vaxt qazanmağa çalışır. Ermənistanın qətiyyəti çatmır. Səbəb nədir? Səbəb ondadır ki, Ermənistan suveren dövlət deyil. Ermənistan xaricdən gələn direktivlərlə oturulduruş, ona tapşırıqlar verilir. Ermənistan kilsə və diasporanın əlində alətə çevrilir. Böyük dövlətlərin, qərb birliyinin demək olar ki, oyuncağına çevrilib və belə olduğu halda da əlbəttə ki, onlar mütləq şəkildə bildirirlər ki, Ermənistan nə badə sülh prosesinə gərək imza atsın. Ekspertlər deyir ki, Ermənistan ölkəmizi təxribata çəkməklə beynəlxalq aləmdə mənfi imic formalaşdırmağa çalışır. Azərbaycan isə bunun qarşılığında təmkin nümayiş etdirir. Lakin sərhəddəki təxribatlar geniş miqyas alacağı təqdirdə Bakı müdafiə strategiyasından irəli gələn addımları ata bilər. Orxan Aslan, APA TV.